Bayağı məclisin açılışında mən dedim sözümü. Düşkür Allah'a. Texnologiyanın inkişafı var, belə də deyəndə daha əksi duyğun olar. Biz humanitar hüququn həm öyrətməyən, həm öyrəncələriyik. Millətimiz adına, dövlətimiz adına biz bu gün sabit və həyatda yaşayan bir toplumda. Mən sabahdan fikir verirəm, hər bir fərdə, hər bir şagirdə çox xoş, mənalı bir gündür. Bir anlıq həqiqi mənada deyirəm, yəni inanın səbəbiyyətmə bunu həqiqi mənada deyirəm, bir anlıq qürur duydum. Niyə? Çünki bir öyrətmən olaraq hər bir şagirdin qəlbində bir tap qurmaq, bir yer qurmaq çox çətin bir işdir. Və mən bilmirəm, bu işi nə qədər yerinə yetirmişəm, bunu zaman, münasibət, ünsiyyət göstərəcək. Amma hərdi qaydada hamıya öz təşəkkürümü bildirirəm. Bir daha hamını təbrik edirəm. Siz ola bilər 20 ildən sonra, 30 ildən sonra, Allah ömür versin, nə bilim, hansı bir gündən sonra zamanın məqamı mı deyim, hansısa bir taliyyənin yazısı mı bizim, bizi qabaqlaşdıra bilər. Yəni bilin ki, üstündən 20 il keçsə də, 5 il keçsə də, nə qədər müddət keçsə də, müəllim həmən müəllimdir. Heç nə dəyişməyib, sadəcə zaman dəyişib. Zaman da inanmıram bizi dəyişir. Çünki köhnə kişilər deyildi ki, yaxşı kişiləri zaman dəyişmir. İnsan dəyişməməlidir. Söhbət onun yanaşmasından, ünsiyyətindən gəlir. Burada olan, olmayan, çox istəyərdik hamı olsun, amma müəyyən şagirdlər yoxdur, ev yox. Onlar bizim qəlbimizdədir, bugün onlar da bizim yanımızdadır. Mən belə hiss edirəm ki, hamı buradadır. Hamı da məncə məni işidir. Yəni, deməyə ehtiyac yoxdur. Keçmişimizi unutmayaq, bu günümüzü yadda saxlayaq. Bu günün şagirdi, sabahın qohumu, dostu, qardaşı deməkdir. Ona görə də Allah qızlara da gözəl bəxt versin, oğlanlara da gözəl ruzi versin. Allah hamına elə bir ailə başçısı, elə bir vətəndaş istəyirəsin ki, müəllim olaraq mən, burada valideyn olanlar, hamı onlarla qürur duysun. Mən hamıya öz təşəkkürümü bildirirəm, bir daha hamınızı tək-tək öpürəm. Və həmişə bilin ki, Ramil müəllim sizin yanınızda. Toyunuzda da, feyir işdə də, hər bir işdə də, Allah eləməsin, başqa işlərdə də. İndi bir musiqi gəlsin, bir dənə də umumi oynayaq.